Yeni büdcə artıq Milli Məclisə daxil olub və biz orada görürük ki, 2023-cü ilin büdcəsində nəzərdə tutulan sosial yönümlü xərclər 2022-ci ilin büdcəsindən təxminən 10%-ə yaxın bir rəqəm olaraq daha artıqdır. O zaman belə bir sual yaranır. 2023-cü ildə pensiya və sosial müavinətlər bu il artırılan məbləğdən daha çox mu olacaq artım? Eşidilir mi? Bəli, bəli, biz seçdirik. Ha, bu rəqəmləri siz səsləndirdiniz, bəli, bu rəqəmlər nəzərdə tutulub. Eyni zamanda biz onu deyək ki, artıq 2023-cü ilin dövlət büdcəsi Nazirlər Kabinetində bildiyiniz kimi müzakirə olunub. İndi Milli Məclisə təqdim olunub, Milli Məclisə komitələrdə müzakirə olunacaq, sonra plenar iclasa çıxarılacaq. Yəni bu eyni zamanda geniş bir ictimaiyyət üçün də bu açıq olacaq bu müzakirələr. Və biz onu deyək ki, 2023-cü ilin dövlət büdcəsinin ilkin proqnozları çox sevindiricidir. Yəni, əvvəlcə gərək biz büdcəmizin ümumi artımından söhbət edək ki, bu büdcəmizin ümumi artımı fonunda da sosial xərclər həmişə önəmli yer tutur. 2023-cü ilin dövlət büdcəsi, 2022-ci ilin dövlət büdcəsi ilə müqayisədə xərclər 3,1% artım nəzərdə tutulur. Yəni, 2023-cü ilin dövlət büdcəsinin xərcləri 33,3 milyard manat təşkil edəcək. Və gəlirlər isə 5,2% artıb. Bu gəlirlər isə deməli 30,7 milyard manat vəsait təşkil edəcək. Biz də həmişə görmüşük ki, və onu da elə ki, məlumat veririk, digər biz büdcənin formalaşması üçün əsas deyək ki, o argumentlərdə yenə neftin bir bareli 50 dollardan proqnozlaşdırılır. Büdcə kəsirimiz keçən ilin, yəni bu ilin büdcə kəsirilə müqayisədə 2,4% az olacaq və bu ümumi daxili məhsulun, deməli, ümumi büdcəmiz, ümumi daxili məhsulun 29%-ni təşkil edəcək. Bütün bunların hamısı proqnozdur. Ancaq proqnoz olmaqla yanaşı, bu, deyək ki, artıq bizdə əminlik yaradan odur ki, büdcəmizin artması indidən o hiss olunur. Yəni, biz bir rəqəmi də səsləndirək ki, icmal büdcəmizin artıq 7 milyard vəsaiti artıqdır. Yəni, xərclənməyən hissəsidir. Bu isə gələnki büdcənin gəlirlərinə əlaqə olunur və bir ləhə o fikirə qayıdaq ki, daimi büdcənin ən azı 40%-ı sosial xərclərə yönəlidir. Bu isə deməli, gələnin büdcəsində də əməklərinin artımı ilə əməklərdə təqaüddü, pensiyadır və bu kimi artımların olacağı artıq bizdə əminlik yaradır. Çünki büdcəmizin özü çox nikbin büdcədir və rəqəmlərdə də bu özünü göstərir.